Səssiz ölüm yenə də uşaq böyü demədən can almağa davam edir. Təkcə ötən gün Tovuz, Bərdə və Gəncədə dəm qazından 8 nəfər zəhərlənib. Onlardan ikisi dünyasını dəyişib ki, biri də 6 yaşındadır. Təəssüf. Bəli, təəssüf edici məqam həm də ondan ibarətdir ki, maarifləndirici tədbirlər belə bu ölümün qarşısında aciz qalır. Bir daha bu səssiz gələn ölümün pəncəsindən qurtulmaq üçün hansı qaydalara riayət etmək lazımdır? Bax, bunları ekranlara gətiririk. Tovuzun kəndlərində qeydə alınan hər iki zəhərlənmə halı hamamda baş verib. Bərdədə də 6 yaşlı Ayşə Hüseynlini dəm qazı hamamda çimərkən yaxalayıb və az yaşlı həyatını itirib. Anası yanında olsa da, o da zəhərləndiyindən qızına kömək edə bilməyib. Gəncənin Gülüstan qəsəbəsində isə ata, ana və iki övladı mənzildə dəm qazından zəhərləniblər. Uşaqların anası 31 yaşlı Jalə Qasımova dünyasını dəyişib. Qəsəbə sakinləri bildirir ki, yaşadıkları binaya istiliyi verilmədiyindən müxtəlif avadanlıqlardan istifadə edirlər. Standartlara uyğun olmayan bu qızdırıcılar isə bəzən ölümə yol açır. Bizdə atapleynə çəkilməyib, onunla elə qədər görürsən ki, qeyri-qanunu qaz çəkirik. Qeyri-standart çəkdiyimizə görə cihazlardan istifadə edirik, ona görə də zəhərlənmə baş verir. Dumuxud bir kil bundan qabaq gəlib təmizləmişlər, hal-hazırda elə bir şey yoxdur. Fövqəladə Hallar Nazirliyinin şöbə rəisi Elnur Babayev də deyir ki, dəm qazı təhlükəsi ilə üzləşməmək üçün bir neçə şərtə əməl olunmalıdır. Qaz cihazı saz və standartlara uyğun olmalıdır. O cihaz quraşdırıldığı məkan, məkanın hündürlüyü 2,2 metrdən az olmamalıdır. Nəfəslik açıq olmalıdır. Vanna otaqlarında belə deyək, ventilasiya borusu olmalı, qapının aşağı hissəsində dəliklər olmalı və tüstü bazaları əlbəttə ki, ildə 2 dəfə təmizlənməlidir. Yəni, vətəndaşlarımız bu, belə deyək, qaydalara əməl etsələr, əməl etmiş olsalar, əlbəttə ki, belə təhlükəli hallarla, belə bədbəxt hadisələrlə qarşılaşmazlar. Şöbə rəisi əlavə edir ki, dəm qazının qoxusu, dadı, rəngi olmadığı üçün bu təhlükədən xilas olmaq da çətindir. Bu qazın xüsusilə təhlükəli olmasından xəbər verir. Məişətdə onun aşkarlanmasını yalnız, dəm qazının aşkarlanmasını yalnız zəhərlənmənin ilk əlamətləri ilə bilmək mümkündür. Bu isə çox pis haldır. Çünki zəhərlənmə sezdirilmədən və tez bir zamanda baş verir və insan atacağı hər hansı bir addıma bir zaman qalmır. Yeri gəlmişkən, Səhiyyə Nazirliyinin Toksikologiya Mərkəzindən ATV xəbərə bildirilib ki, İlin əvvəlindən bu günə kimi mərkəzə dəm qazından zəhərlənmə diaqnozu ilə 167 nəfər müraciət edib. Elvin Dəmirli, Ramin İsmayılov, ATV xəbər.